Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz. Xəbər Express.az saytının daimi tamaşaçıları. Bəli, biz bugün çox gözəl, özəl bir gündə sizlə birlikdə görüşürük. Bugün Püstə xanımın oğlu 18 yaşı tamam olur. Eyni zamanda həmin cəmiyyətin bugün 10 illiyidir, 10 yaşı tamam olur və iki bayram bir yerdədir. Biz də gəlmişik, buradan bütün görüntüləri sizlərə təqdim edək və qeyd edim ki, bax bu cəmiyyətin inkişaf etməyi Püstə xanımın əziyyəti, zəhməti çox böyükdür və ona dayaq olan, dəstək olan hər kəs buradadır və eyni zamanda şəhid analar da buradadır. Hər birindən müsahibəni alıb sizlərə çatdıracağıq. Əziz və dəyərli şəhid ailələri, qazilərimiz, ağsaqqallarımız, ağbircəklərimiz və dostlarımız. Əlinin 18 yaşı və onun 10 illik vətənpərvər, xeyriyyəçilik fəaliyyətinə həsr olunmuş bu əlamətlər günə hər birinizi xoş gəlmişsiniz deyirik. Toxunan bir yoldur. Elə bir yol ki, 8 yaşından başladığı bu fəaliyyət artıq 18 yaşında 10 illik böyük bir yolun sahibinə çevrilərək davam edir. İmamımızı və alkışlarımızla əli gəlir! Püstə xanımın tədbirlərində iştirak etmişəm və Püstə xanımın cəmiyyətin gördüyü işlər də xeyriyyə tədbirləridir və onun bütün tədbirlərində mən ancaq fiziki məhdudiyyətli, ehtiyacı olan ailələri görmüşəm, şəhid ailələrini görmüşəm, qaziləri görmüşəm. Belə deyək ki, Püstə xanım hər zaman elə ehtiyacı olan insanların yanında olub, onlara dəstək olmağa çalışıb. Onunla bərabər də oğlu da onunla bərabər olub. Elə Əlini də oradan tanımışam. İndi bugün də Əlinin də 8 yaşından 18 yaşına qədər ehtiyacı olan insanların anası ilə bərabər, şəhid ailələrinin, qazilərin, fiziki məhdudiyyətli insanların yanında olması olur. Xoş gördük. Bəli, Əlidən vətən sağ olsuna bir ömür mərhəmət yolu. Mən şəhid Əli Seyidovun anası Lalə ana və Əli demək olar ki, Əli anası olaraq mən Əli balamın aşiqiyəm. Bütün Əli adı daşıyanların hamısının aşiqiyəm və kim ki o Əli adını tam layiqincə daşıyırsa Allah onları qorusun. Əli bizim gözümüzün qabağında böyüdü demək olar ki, maşallah olsun balaca yaşından daim bu məclislərdə, tədbirlərdə oldu. Vətənpərvərlik. Bəli, çox. Ümumiyyətlə onlar ailəlicə vətənpərvərdirlər. Anası ümumiyyətlə mən həmişə ona deyirəm ki, Püstə sən şəhidlərin bacısısan. Allah onları qorusun, yolları hər zaman açıq olsun. Şəhidə dəyər verən hər kəsin yolu açıq olsun inşallah. Əlini təbrik edirəm. 18 yaş şərəfli yaşdır. Hamı bilir ki, 18 yaş elə bir yaşdır ki, tam o həyatın axarına addım atılacaq bir yaşdır və onun gənc yaşına baxmayaraq fəaliyyətinin 10 illiyidir. Bu, bir gənc üçün çox böyük rəqəmdir. Yolu hər zaman açıq olsun, uğurları daim bol olsun. Bəli, düşündü Püstə xanım və bu yolun adını ana vətən. 2 söz, amma bizim üçün bütün bir dünya. Əli və Zəhra, ana vətən adıyla səhnəyə çıxdılar. Əlini təbrik edirəm, uzun ömür, can sağlığı arzu edirəm. Gün o gün olsun ki, Əlinin toyuna gəlməyə qismət eləsin, Zəhranın toyuna gəlməyə qismət eləsin. Əli həmi 10 illiyidir, həmi 18 yaşın tamam olmağıdır, həm də instituta qəbul olmağıdır.
üçü bir arada nə gözəldir. Gözəl. Şükür Allah'ın bugün, bəli, şükür Allah'ın bugünkü gününə ki, doğrudan da Əlinin belə bir gözəl, balaca vaxtından indiyə qədər tanımışıq, indən belə də tanıma Allah qismət eləsin. Gözəl günləri olsun, uğurları bol olsun, canı sağ olsun. Püstə xanımın da, atasının da, nənəsinin də gözü aydın olsun. İndən belə gözəl-gözəl günlərini görməyə Allah nəsib eləsin. Azərbaycan xalqının dəyəri, vətən, pərvər oğlu olan Əli bu günləri gözəl bir günə sahibdir. Bu günü mübarək olsun, düşəri olsun. Respublikan Təşkilatının Zəngican Şöbəsinin sədri Ənvər Qarayev bu günləri Əli balamızın ad günüdür. Ona görə ki, biz bura yığışmışıq. Demək, uzun illərdir ki, Əli balamız xeyrə, vətən sağ olsun, xeyrə təşkilatının üzvü olub. Anasıyla, bacısıyla bir yerdə 10 ildir tamam olur ki, bu işlərlə məşğullar. Elə uşaqlığı bizim yanımıza keçdi, döyüşdə, orduda, yəni bütün dövlətimizin, ordumuzun yanında olublar. Bu nöqteyi nəzərdən də 10 illər tamam ol, həm də ki, bugün Əlinin ad günüdür. Ona görə bura yığışmışıq. Əliyə can sağlığı arzulayırıq, uzun ömrü arzulayırıq. O gün olsun, toylarına yığışıq. Allah qala can sağlığı. Əlinin işığına yığışmışıq. O gün olsun Əlinin toyuna yığışaq. Mən onu təbrik edirəm atasına, anasına, doğmalarına, sevdiklərinə gözəl günlər arzulayıram. Allah səni xoşbəxt etsin. Nə qədər ki dünya durur, nə qədər ki sənin gözəl valideynlərin var, nə qədər ki sənət var, sənətkarlar var. Bax sən də elə bu günə qədər gəlib çıxmısan. Bundan sonra da yolunu bu misiyyədən davam elə. Səni təbrik edirəm. Sənə uzun ömür, can sağlığı arzulayıram. Dünya durduqca var olasın. Necə hiss edirsən? Bax gözəl insanlar Çox sağ olun, çox yaxşıyam. Var olasınız. Gələn bütün qonaqlarıma çox təşəkkürümü bildirirəm ki, bu günümdə mənim yanımda oldular. Məni tək qoymadılar. Hər biriniz var olasınız. Siz də çox sağ olun. Gəlib iştirak elədiniz. Təşəkkürümü bildirirəm. Arif bəy, siz də var olasınız. Çox sağ olun. Sənin də uğurların. Demə dünyada belə insan da varmış. Qəlbində dərdi olsa da hamıdan gizləmiş o. Səni gördüyüm gündən adını dəyişmişəm. Qoymuşam adını möcüzə qadın. Sən bir sirsən, sehirsən, sənə can fədadır. Kim səni sevsə qadın, dünyası dəyişər bil. Kim ağlatsa səni, yanar dünyası yanar. Adını qoymuşam sənin möcüzə qədər. Təşəkkür edirəm Rəşad bəy. Çox minnətdarım sizə gəldiyiniz üçün. Siz illərin dostusunuz. Bunu da bilmərəm. Bizim 5 ilimizdə də siz bizim yanımızdaydınız. Artıq 10 ilimizi qeyd edirik. Allah hər kəsin qapısında xoş günlər nəsib eləsin. Biz də gedək, iştirak eləyək. Bir daha hər birinizə minnətdaram. Çox sağ olun. Təşəkkür edirik. Biz də təbrik edirik. Onun milli mənsubiyyəti onun qürur məqsədidir. Mən həmişə xas etmişəm. Bugün də xas etmişəm. Mən Azərbaycanlıyam. Belə sonra
Şimdi biz burada yekunlaşdırdıq. Bəli, hər şey gözəl oldu, hər şey möhtəşəm oldu. Gözəl incəsənət xadimləri məhz bu gün Əli balanın işığına yığışdı. Hər kəs öz musiqisi ilə təbrik etdi.